Bakıda həbsxanada məhkum ölüb. Lentazın məlumatına görə hadisə penitensial xidmətinin cəza çəkmə müəssisələrindən birində qeydə alınıb. Məhkum Gulağa Lətifov cəza çəkdiyi müəssisədə ölüb. İlkin məlumata görə onun xəstəlikdən öldüyü bildirilir. Qeyd edək ki, Gulağa Lətifov tanınmış polis rəisinin müavinini qüllələməkdə təqsirli bilinərək həbs edilib. Məlum hadisə 2014-cü ildə paytaxtın Sabunçu rayonu Sabunçu qəsəbəsində qeydə alınıb. Gulağa Lətif Qov qonşuları Akif Nəzərovu, onun oğlu Asif Nəzərovu, Fərid Qədirovu və Yusif Aşayevi qülləliyib. Fərid Qədirov hadisə yerində ölüb. Digərləri isə xəstəxanaya yerləşdirilib. Qüllələnən Akif Nəzərov həmin dövrdə Suraxanı rayon polis idarəsinin əməliyyat işləri üzrə rəis müavini olub. İnsident zamanı xəsarət alan rəis müavininin oğlu Asif Nəzərov həmin dövrdə Sabunçu rayon polis idarəsinin 12-ci polis bölməsində çalışıb.